gittiler. Tam samimi. Her gün verir ruha gıda. Şehir muğam o da burada. Yayımlanır bu dünyada. Samir ile tam samimi. Məskən salıb hər bir qəlbə, adı gəzir dodaq dildə. Başlanğıcı tam 12-də, Samir ilə tam səmimi. Baxan bir də baxmaq istər, baxır qoca həm də gənclər. Ümit size ümit verer. Samir ile tam samimi. Samir ile tam samimi. Sabah xeyir olsun. Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Xoş gördük, hörmətli ekran qarşısında əyləşib bizi gözləyən, bizi izləyən dəyərli izləyicilərimiz. Gəldik yenə evinizdə qonaq olmağa. Dünən çox gözəl bir gün, belə deyim də, günümüz oldu. Həm günorta efirimiz, həm də axşam efirimiz. Bugün də düşünürəm ki, belə lap ürəyinizdən xəbər verə biləcək bir gün olsun. Buyur, bir tamaşaçılarımızdan salamlaşar, Sara. Sabahınız xeyir, hər vaxtınız xeyir, gününüz aydın, gününüz uğurlu. Təkrar deyirəm, hər birinizin evindən uşaq qıltısı gəlsin. Amin. Arzularınıza çatasız, istəklərinizə çatasız, amin. Toy görəsiz. Şadlıq olsun bütün evlərdə, günləri xoş olsun günləri, bütün insanlara. Həqiqətən də elə hər birimizin arzumuz budur ki, hər kəsin evindən, ocağından, ailəsindən gözəl vağzal səs sədası gəlsin. Mütləq, hər bir... Körpə səsi gəlsin, ancaq bu səslər gəlsin. Başka xoş səslərdə o səslər. Eşitməyək. Sara, xoş gəlmişsən. Bugün də Sara xanım, bilirsiniz ki, bu həftə boyunca... Sara Səfura Bahadur. Bəli, Sara Səfura Bahadur. Düzdür, bir jurnalist olaraq artıq illərdir televiziyada çalışır, amma biz onu bu həftə mətbəxtə bir sınağa çəkdik. Artıq neçə gündür ki, onu Qutab Bişirin xanım kimi tanıyırlar. Samir, çox qəribədir. Neçə ildir jurnalisti tanıyan yoxdur, amma Qutab Bişirməklə qutuzdurum. Bəlkə bu günləri bizim qanun və icra verilişimiz, hansı ki mənim baş redaktor olduğum verilişimiz qanun və icra bugün saat 3-dən düz 15.00-dan 16.00-a qədər efirdədir. Aparıcımız Əkbər müəllimdir. İcazə verirsəm, mən tamaşaçılarıma deyim ki, tamaşaçılarımıza bizə zəng etsinlər. Kimin problemi var, kimin şikayəti var? Heç olmasa zəng etsinlər, biz onların suallarına cavab verək. Tamam. Sağ xanım, sən mətbəxə keçmərim deyəcəklərim var, qonaqlarım. Mütləq, mütləq. Mən artıq mətbəxə keçdim. Mən də gələcəm. Mütləq, yox, yox, burada olmalısın. Deməli, əziz tamaşaçılarımız, mən təşəkkür edim. Geyimimə görə təşəkkür edəcəm Zozan kişi geyimlərinə. Əlaqə telefonları 050-055-302-17-17-dir. Xüsusi təşəkkürlərim Hüseyin bəyədir. Əlaqə saxlayın Hüseyin bəylə. Saç düzümümə görə Masazırda, Qurtuluş 93 yaşayış kompleksində Karizma studiyada çalışan Miriyə təşəkkür edirəm. Hər gün ənənəsinə sadiq qalaraq yenə də saçıma başıma əl gəzdirə saatlarla xidmət görsədir. Təşəkkür edirəm, hürmətli bəylər, gedin sizdə Miri ustanın o gözəl əl qabiliyyətlərinin yararlanın. Proqramımıza Kibutun Mebel İstehsalı Şirkətinin o cümlədən Premium Klinikasının sponsorluğu ilə baxırsınız. Evinizi bəzəyə biləcək yataq, qonaq, uşaq, mətbəx, o cümlədən bir-birindən rəngarəng, bir-birindən gözəl, dəbdəbəli, yumşaq qoltuq dəstlərini elə Astro Kibutun Mebel İstehsalı Şirkətindən
alın. Çox sərfəli də kredit şərtləri var. Banka getdi yoxdur, əlavə faiz ödədi yoxdur, iş yerindən araç təqdim etdi yoxdur. Sadəcə şəxsiyyət vəsiqəsinin surəti ilə istədiyiniz mebelləri alıb evinizə yığa bilirsiniz. Təşəkkürlər sərfəli qiymətlə yüksək keyfiyyəti bir arada təqdim edən Az Türk Wood Mebel İstehsalı şirkətinə. Digər sponsorumuz Premium Klinikasıdır ki, sağlamlığınızın keşiyində dayanır Premium Klinikası. Belə müalicə və müayinələrinizi gedin Premium Klinikasında həyata keçirdin. İstər yerli həkim mütəxəssislər, istərsə də başqa xarici ölkələrdən dəvət olunmuş həkim mütəxəssislər sizin istənilən növdə xəstəliklərinizə cavab verdilər və müalicə və müayinəsini yüksək səviyyədə həyata keçirdilər. Bakı şəhərində 3-cü mikrorayon dairəsindən Üzə Şamaxınkaya qalxanda yolun sol tərəfində 6 mərtəbəli bir binada Premium Klinikası. Adına uyğun səviyyədə xidmət göstərir sizə və təbii üsullarla müalicə həkimi Seyfəddin Əsəd də həmin klinikada çalışır. Ondan da əlaqə qurmaq istəyənlər 070-236-11-11 nömrəsini yığsınlar. Nömrələrimizi bilirsiniz. Efir nömrələrimizi başdan ayağa nömrəyəm. 88-72 Azərbaycan daxilindən bizə SMS yazıb göndərmək üçün SMS nömrəmizdir. Azərsel müştəriləri yazsınlar. İnstagramdan xüsusi SMS-ləri bugün oxuyacam. Birbaşa onlayn canlı izləməyə də qoşulacam İnstagram dostlarımız üçün. 2 saat siz bizi İnstagramdan da izləyəcəksiniz. Belə... Və zənglərinizi 018-648-0847-də gözləyirəm. İlk qonağımı dəvət edeyim, nəğməli qonağımam. Mənim efrimdə ilk dəfədir. Səhniyə çox yaraşdığını gördüm, çox səmimi bir xanımdır. Onu bir nəfər var ki, onu da dəvət edəcəm. Bura yaman tərifləyir, belə yaman tərifləyir. Yaman tərifləyir, deyir, oxumağı bir aləm, dostluğu bir aləm. Nə biləm, yarı yaraşdığı min bir aləm. Bunu mən demirəm, bunu Elnur Zeynalov deyir xanəndə. Bəli, amma indi Elnuru dəvət eləmirəm, Gülbəz Kərimovanı dəvət eləyirəm. Buyursun. Xoş gəlmişsən, ha Gülbəz. Buyur, gəl əyləş burada. Necəsən, sabahın xeyir olsun. Sabahınız xeyir olsun, mən də sizi salamlayıram. Qonaqlarımızı salamlayıram. İrəliyən dəqiqələrdə də yəqin... Gözəl ifalar olacaq. İfalarımız olacaq. Buna şübhə ola bilməz. Və xatırlatmaq istəyirəm ki, səhniyə çox yaraşırsan. Təşəkkür edin. Həqiqətən. Təşəkkür edin. Elnurun dediyinə böyük bir həqiqət var. Buyur, əyləş. Xanım xatındayım. Bəli? Xanım xatındı. Təşəkkür edin. Bəli. Ümumiyyətlə, bizim milli musiqimizi ifa edən xanımlarımız həmişə qoruyub saxlayırlar o stili. Həmişə xanım xatın olurlar. İstər yerçilərində, istər duruşlarında, istər münasibətlərində. Onları oxuyanda belə əllərini belə adi bir dəfə. Bugün dəfiniz yoxdur. Yoxdur, bugün dəfsiz yerdir. Bax, saçları. Yəni, bütövlükdə bizim milli xanımdır. Nə gözəl. Allah yollarını açıq eləsin. Digər bir qonağımızı da dəvət eləmək istəyirəm. O da yazar da şiirləri ilə bilirəm ki, bugün studiyamızı bəzəyəcək. Kim olan burada? Digər bəstəkar mahnıları burada. Gözəl şiirlər burada. Mətanət xanım Ulu Şirvanlı. Gəlsin, əyləşsin. Gülbəz xanımın yanında. Mətanət xanım, sabahınız xeyir olsun. Gəlin, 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 gəlin. Mən bütün Azərbaycan xalqını salamlayıram. Dünya TV kanalına baxan bütün izləyiciləri salamlayıram. Eləcə də bizim bugün əziyyət çəkəcək, zəhmət çəkəcək Sara Səfura Baharlını salamlayıram. Bütün qonaqlara da xoş gəldin deyirəm. Təşəkkür edirəm, buyurun əyləşin. Digər qonağımı da dəvət edəyim, rahatlaşım ya artıq. Digər qonağımı da dəvət edəyim, rahatlaşım. Azərbaycanın ən gənc məcnunlarındandır. Azərbaycanın ən gənc məcnunlarındandır. Səhniyə o qədər yaraşır. Səsi gözəl, özü səmimi, əsil Azərbaycan oğludur, əsil Azərbaycan ifaçısıdır. Azərbaycanın milli musiqisinə həqiqətən öz səsi ilə, avazı ilə bir gözəllik qatıb. Elnur Zeynalov. Sabahın xeyir olsun, Elnur. Buyur, gəl əyləş. Burada otur, bəyə yaxşı. Hə, ürəyin harada istəyir, orada otur. Necəsən, nə var, nə yox? Yaxşı, çox sağ ol. Tamaşaçılarımızdan salamlar.
Mən də təbii ki salamlayıram biz izləyən tamaşaçılarımızı, sizləri salamlayıram, gözəl qonaqlarımızı salamlayıram hər birinizi. Hər vaxtınız xeyirli olsun, uğurlu olsun inşallah. Görək, yaxşı olar. Hər şey yaxşı olacaq. Sizin verişləm şey yaxşı olur. Təşəkkür edirəm, xoş gəlmişsən. Çox sağ olun. Belə deyirik, əziz tamaşaçılarımız, ilk ifamız elə Gülbəz xanımdan olsun. Olsun mu? Olsun. İlk ifamız Gülbəz xanımdan olsun, bir səsini eşidək, ondan sonra baxın, görün bizim Saramız nə hazırlayacaq, mətbəximizdə nə, belə deyək də, təqdim edəcək bugün tamaşaçılarına və SMS-lərinizə gözləyirəm. Buyurun, Gülbəz xanım. Teşekkürler.
Teşekkürler. Güzel bir hava yarattın. Rahatsan. Rahatım. Rahatsın. Rahatım. Yok öyle bilirim ki neyse biraz narahatsan. Yoksa yok. İlk defa da verilişinizde ilk defayım. Ben bana hapsi neyini kadın almışsın. Valla çay da demlenmişsin, hazır getirmişsin. Ben ne istiyorsan, hansı verilişte, hansı aparıcı. Bak beni konaklarına kulluk edeyim. Çok sağ olun, teşekkürüm Samir. Bir şeyi qeyd etmək istəyirəm Samir müəllim, icazə versəniz. Oxuduğum Mətanət xan burada. Oxuduğum nəğmə. Məhməd Bağır müəllimin repertuarındandı. Hə, ona müraciət etdim, o musiqiyə müraciət etdim. Hə, qardaşımız Anar müəllim də aranjman elədi onu. İndi nə cür alınıb onu siz qiymət verin. Elnur nə cür alınıb, ay Elnur? Yaxşıdır, yaxşıdır. Hə, Elnur nə var sizdə deyil yaxşıdır? Bunu qol çəkib, hə? Hə, də, Elnur. Mən vurub qol çəkib. Yox, Gülbəz xanımdan 2003-cü ildə biz Asif Zeynal adına musiqi xarələcində bir qəbul olmuşuq. Həqiqətən biz Arif Məmin sinifində oxuyarkən 4-5 dənə yəni uşaq idik ki, Arif Məmin tələbələri çox idi. Amma biz... Gülbəz xan da Arif Məmin tələbəsidir. Bəli, Arif Babayevin tələbəsidir. Arif Məmin də salamlayırıq buradan, üstadımızdır, böyük sənətkarımız. O çox mehriban olmuşuq biz həqiqətən. İndi də o mehribançılığımız davam edir. Heç Gülbəz xanım, niyə görsənmirsiniz efirlərdə? Paylarınız, tuşlarınız, hamısı bu dəqiqə meydandadır. Maşallah, gözəl səsiniz, gözəl görünüşünüz. Onu düz deyirsiniz, onu... Töhmət dəsin, töhmət dəsin də mənim üçün o. Nə bilim, biraz təmbəlik yəqin özümdə, biraz özümə qapanıram, biraz küsəyənəm. Onlar hamısı elə bil ki, təsir eləyib, nəsə elə efirdən kənar olmuşam çoxlar. Bundan sonra efirlərdə olacaq. İnşallah, inşallah, dəvət edərsiniz. Elə surət götürürsünüz ki, elə surət götürürsünüz ki, gəlib hamıya çaxan bunu keçirsiniz. İnşallah, inşallah. Allah, Gülbəz xanın elə bir səsi var ki, indi müəyyən mahallar var ki, orada adam səs potensialını görsədə bilmir. Yəni, səs potensialı çox yüksəkdir, həqiqətən, sözün əsəl mənasında. Yəni, elə belə səs deyil. Əsil Qarabağ səsidir və ucu bucağı da olmayan bir səsdir. Ucu bucağı olmayan, bunu Əlil Zeynalov deyil, ha? Yəni, bilmiş olasınız, əziz tamaşaçılarımız. Hörmətli tamaşaçılarımız, SMS yazını göndərin. Mən bir mətbəximizə yanalım. Ondan sonra Mətanət xanım üçün qəşəng bir musiqi hazırlasın. Həsər, ondan bir şiir eşidəcək. Sara, bugün nə olacaq mətbəximizdə? Yenə yığıb doldurmuşsan buranı. Bugün mətbəximizdə şiirdə olacaq məni tərəfdə. Aha. Mən də şiir yazıram. Bəli, bilirəm, Xatirə İslam oxuyub bir sözlə. Çox insanlar mənim sözlə. Kimlər oxuyub? Zahidə xanım Əməsalahova oxuyubdur, Elnur var, gənc, o qeyradid ki, deyilir onun adı belə, oxuyubdur, Xatirə İslam oxuyub, sonra, var da biraz... Maşallah, maşallah. Hə, yox, yox, arada müraciət etmişəm şeirlərə, olubdur. Mən Xatirə İslam oxuyanda Sən Allahın bəlası çox bir belə maraqlı bir hadisə oldu ki, Sarı xanımla maraqlı bir mövzuya müraciət edib. Bugün nə olacaq? Amma musiqi mütləq olsun ki, mən də şiir deyəndə musiqi olsun. Mütləq narat olma, Həsən hamısını həll eləyəcək. Sən nə hazırlayasın onu mövzuna? Bugün, bax, maşallah, bu ət. Ət. Nədir o? Desəm Şavrandan gəlib, yalan olar. Bilmirik də, məlum deyil harada. Qabarbaşa, həsək gəlir, hazır. O günləri Türkiyəndən Balqabaq gəlir, nə bilir? Ondan sonra, rayondan Sımaq gəlir, Xaçmazdan. Bunu bu dəqiqə əmim qızı gəli izləyir. Öz də deyir ki, bax, meşədən yığılırdı. Dolandırırlar da sənə. Çox təzədir. Arifə, bax, görsünüz ki, Sımaq mən dedim. Bax, Samir, sənə çatdırırım. Yəni, bu mətbəximizdə nələr varsa, mənşəyi məlum. O da Xaçmazdan gəlir. Xaçmazdan gəlir. Xaçmazdan gəlir. Şəkidən gəlmişdi. Tüzailə xanım yollamışdı. Sağ olsun, hər halda göndərib. Deməli, qutabımız olacaq. İnur, hazır lavaşlardır. Baxaq, yəni bax, bu qaydada hazır lavaşlardır. Amma əsl təmbər malıdır. Məsələn, mən evdə olanda, evdə tək olanda, evdəkilər arası gedəndə, məsələn, şöyle bax, söhbət iki gündən gedir. Acından evdə ölürəm. Bəs nə yenirsən onda? Valla, ölürəm. Elə söhbətə vardır. Sən ki, bilirəm ki, pomidoru, yumurtanı... Yox, evdə adam olanda həvəsim olur. Bir də görsən, nəsə hazırı. Evdəki adam olmadı, adam tək olanda. Niyə həmişə deyirdin ki, evdən gəlirəm? Pomidor yumurta eləmişəm, yumurta pişir. Yox, evdə adam olanda eləyirəm. Belə keyfimə düşəndə eləyirəm ürəyimlə. Evdə adam olmadı, adam iştahı da küsürək. Düşünürsünüz ki, ancaq qadınlar etməlidir də. Niyə görə özünə
özünüz də bişirin. Mən elə gəlir ki, kişilər, yəni bu dünyada təsdiq olunub ki, onların əllərinin duzu var. Ən dadlı yeməyi kişilər bişirir. Böyük toylarda, böyük məclislərdə görmüsünüz hansısa qazanın yanında qadın olsun. Qadınlar sadəcə o məsuliyyətin ağırlığını çiyinə götürürlər, ona görə kişilər girişi bu. Arada bircə dən o koydu məclislərində zatda, görsün ki, qadınlar ancaq soğan soyur, kartof, yazıqları atıblar kartof. Yəni, adətən, məsələn, biz tərəflərdə, Qarabağda, məsələn, xeyirdə, şəhərdə o yemək pişirənlər kişilər, indiyənə qədər də məsəl üçün elə kişilərdir, deyirlər, filan var, filan kəs var. Yaman da dadlı olur. Atam deyir ki, yaman da deyir, bozbaşlar bişirir. Adamın barmağını onda yiyir. Yaxşı da elədim mən də, sən də rayonun kəndin bozbaşını oxuduna, nə bilim. Allah xeyir iş qızına verəzir. Mən, bacımın oğlu var, turşu qoyurlar, onun üçün həmişə deyir ki, bunun içində sürpriz olur. Yox, bir tərəfdə qoymurlar. Niyə? Küftənin içində. Parça-parça ət. Küftənin içində. Küftə bozbaşı deyər mən. Ya, bizdə küftə bozbaşı Qarabağ bölgəsində olmur. Vermirlər, o Qarabağda parça. Şimal bölgəsindədir bizdə. Mütləq içərisində bir turşu qoyurlar. Çox qeyri-adi bir tamam. Çəkilmiş ət biraz məclisdə yaxşı deyil də, biraz. Yox, biri yeyir, biri yemir. Bu bizim bizdən ki, parça-parça doğramış. Çox maraqlıdır. Bu xanımlar, bizim qardaşımız yeməklə arası necədir? Əla. Elin arası yaxşı. Bizim xanım hiss olunur ki, belə maşallah yaxşıdır. Hiss olunur, meyilli deyilir. Görünmür ki, yiyəndir ya, yiyəndir. Gülbəz xanım, görsənir. Gülbəz xanım, sizdən biraz hiss olunur ki, əl qabiliyyətim, hə, yaxşıdır. Yaxşıdır? Hə, yaxşıdır. Duzu var əli bizim. Elə özüm, hə, varımın da əlimin də duzu var. Aha. Gözəl yeməklər pişirirəm. Qiymət verirlər əl qabiliyyəti bizə? Valla, qiymət verirlər deyəndə ki, böyük bir məclis üçün pişirmirəm yemək, amma övladlarım üçün pişirirəm, yemək yeyirlər, bəyənirlər. Heç bu qonaq gələn yoxdur. Arada geçsin. Samir onu demək istəyir, qonaq gələn. Qonaq, yəni o boyda da böyük. Həsiniz, o da həyat yoldaşınız bəyənir. Elə bil ki, bəyənmir. Kişilər həmişə deyir ki, anamız dadlı pişirir yeməyi. Əsasadır ki, uşaqları bəyənsin. Həyat yoldaşı bəyənsə də olar, bəyənmirsin olar. Deməli, əziz tamaşaçılarımız, SMS nömrələrimizi görürük. Mətanət xanımın bir şiir eşidək, belə onun ruhunu dilləndirək. Ondan sonra biz Elnurdan ifa təqdim edəcəyik. SMS-lərdəki maşallah gəlirik. Baxıram ki, haralardan gəlir. Birisini oxu, ürəyimiz açılsın. Hə? Birisini oxu, ürəyimiz açılsın. Sağ olsun, mənim adım olsun orada. Əgər bugün mənə SMS gəlməsə, mən bundan sonra yemək pişirməyəcəm. Tamam, yaxşı. Xayiş edirəm. El eləyin ki, mənə də gəlsin. Mən də bir ruhlanım, bir əlimin sevgisini qutaba verim. Mətanət xanım, buyurun. Sanım müəllim. Bilirsiniz özünüz, yəni ehtiyac yoxdur deməyə, sizin verilişiniz necə də doğrudan da baxımlı, sevimli bir verilişdir. Deyirsiniz ki, SMS-lər gəlir. SMS-lərin 50%-i qonaqlar üçün gəlirsə, 150%-i 200%-ə qaldıraq, sizin üçün gəlir. Yəni sizin baxımlı kanalınız həqiqətən də tədqiqə layiq, tərifə layiqdir. Sizin verilişdə iştirak eləmək xoşdur da, bilirsiniz. Şeirə. Mənim şiirlərimin son vaxtda bir neçəsinə mahnı bəstələndi. Abgül Mirzəliyev oxudu Şamaxı adlı mahnını. Daha sonra Tural Salmanov. Dövlət yazdırırlar deyəsən dövlət televiziyamızın. Yaz, bəli, fonda da getdi səs yazmaya da. Tural Salmanovun ifasında səsləndi. Çox örmətli bəstəkarımız Oktay Rəcəbovun bəstəsi oldu Abgül müəllimin oxuduğu mahnı. Tahir Əkbərin çox örmətli bizim sevilən Tahir müəllimin bəstəsi oldu. Sonuncu mahnımı isə Hikmət Aslanın Sona adlı mahnı, yazdığı sona sözlərini yazdığı mahnı oldu. Və çox arzulayardım ki, onlar da bir gün sizin qonağınız olsun. Mən burada hamısına öz salamımı yetirirəm. Və ümumi şəkildə inşallah yəqin ki, olar. İndi sizə məhəbbət şeiri olsun mu? Olsun, məhəbbət. Elə bugünkü mövzumuz da məhəbbətlə bağlı. Doğrudan mı? Nə gözəl, nə gözəl. Nə gözəl. Nələr danışarsınız burada? Qadasını al. Dur qadasını al. Düşdüm ləpirinə, yolum uzandı. Şaxdadır, sazaqdır, donu bəsirəm. Başında tac gördüm. Dedim sultandır, dedi ki sənin üçün qulam, əsirəm. Dedim, qul olmaq xana yaraşmır. Qəmzən də bəzəkli, qana yaraşmır. Saçını düz dara, yana yaraşmır. Sığalla, mən ölüm telindən ötürü. Darıxmaz, darıxma, yetişməz vüsalın dəmi. Dedi ki,
Hicranın öldürür məni. Ölüm çiğinlərə yüksəldir səni. Doğulan yaranır ölümdən ötürü. Bu cür qismət yazılıbsa ömrümə, qarşımı gedəcəm Allah əmrinə. Ahəstə, ahəstə, eşqim bəminə, kökləndim, ölürəm zilindən ötürü. Sevda zülüm imiş, çəkəcəyim var, bir ömür sürəcək eşq ilə ahuzar. Şeytan deyir, ay qız, dur qızma, məhəbbət yaranıb zülümdən ötürü, məhəbbət yaranıb zülümdən ötürü. Təşəkkür edirik Mətən xanım, çox sağ olun. Sağ olun, siz sağ olun. Mənim bir təbrikim var, indi Elnur Zeynalovdan ifa təqdim edəcəyik. Bizim dostumuz, qardaşımız, mənim yaxın dostum Fərhad Əhlimanoğlunun bugün həyat yoldaşı Sevda xanımın doğum günüdür. Mən buradan Sevda bacımızı təbrik edirəm, elə o qardaşlar adına təbrik edirəm, yəni ki, onun qayınları da hamısı. Təbrik edirəm Sevda bacımızı, elə övladları adına. Bir həftədir uşaqları evdə dəmdəskər qurublar analarının ad günü üçün. Sabir müəllim, biz də qoşulaq bu təbrikə, Sevda xanımı təbrik edirik. Təşəkkür edirəm. Xoşbəxt ömür arzulayırıq. Təşəkkür edirik, Fərhada da bütün işlərində uğurlar. Fərhad dostumuzdur, yaxşı oğlandı, yaxşı qardaşlar da olan. Hər birini salamlayıram, biz də təbrik edirik. Belə, təbrik edirdin Sevda xanımı, elə Elnur, bir ifan gəlsin, nəyə qardaş? Gəlsin. Sevda xanım da yəqin ki, bu məqamda istəyər ki, bir ifa olsun onun doğum günündə, işidək dinləyək. Thank you.
Təşəkkürlər. Çox gözəl, qardaş, çox gözəl. Dilinizə sağlıq, səsinizə sağlıq, qardaş. Həqiqətən də... Fəxr edirik. Çox sağ olun, doğrudan da çox ürəyə yatımlar. Yüksək əhval ruhənə fəxr edirik ki, varımızdır oğullarımız. Sara xanım. Və belə deyək də, çox qısa bir reklam aramız var. Reklamlardan sonra davam edəcəyik. Proqramımızın sponsoru. Söhbətlər gedir evrda reklamlar arası. Hər tərəfdən danışdılar, maşallah. Mətanət xanım dayanmır. Hər yerdən informasiya, məlumat, söhbətlər, yaradcılıq əlaqələri. Nədən deyilsən danışdıq. SMS-lərə baxım, 0759 nömrəsindən Perim şəhərindən yazırlar. Baxırıq, hiss edirik. Nə yazırlar? Hiss edirik ki, çox əla veriliş gedir. Təşəkkür edirik, düz hiss edəmsiniz elə. 33-66 İsmail bəy bizə Rusiyadan, Qazaxıstandan, Astana şəhərindən yazır. Əslində, bunlar Biləsuvar rayonundandılar, amma Qazaxıstanın Astana şəhərindən bizə bu SMS-i yazır, göndərir. Təşəkkür edirik. Salam, hər vaxtınız xeyirli olsun. Biləsuvardan izləyirik qonaqlarınıza. Salam çatırın 84-14 nömrəsindən. 86-34 bizə Tambovdan yazırlar. Ayşən xanım yazır, göndərir. Çox bəyəndirəm İlnur Zeynalovun ifalarını. Sara xanıma işlərində uğurlar. Sara xanım, axır ki, işlərin adıqı. Sonra Şəmkirin 63-63 nömrəsinə yazırlar. Salam Samir bəy, sizi Şəmkirin Çınarlı qəsəbəsində narahat edirik. Hər zaman sizin verilişinizi sevə-sevə izləyirik. Qonaqlarınızın hər birini salamlayırıq. Uzun ömürlü olsun. Bəhman adlı bir izləyicimiz yazır bizə, Çınarlı rejissor. Lap yaxşı, 63. Çınarlı da adla deyilir də, 7 qardaşlar, 9 qardaşın bir bacısı, çox maraqlı bir kənddir ora. Sonra bir izləyicimiz bizə yazır, göndərir, gözəl verilişiniz gedir, səhniyə çox yaraşır xanım sizin. Şimdə söyləyirlər, Rusiyadan Ramilə xanım yazır, İjevskə şəhərindən. Sonra yazır ki, nə əcəb, Elnurla duyetləri yoxdur. Madam tələbə yoldaşıdılar. Niyə bu addımı atmayıblar? Mikrofon oradadır. Elnur, niyə atmamsan, sən cavab ver. Valla, mən... Məsuliyyət addımdır? Yox, məsuliyyət mən duyet ortaqlarım çoxdur, oxumuşam özünüzdə. Məsəl üçün, Nigar Şabanov. Nigarla oxumuşam, mən... Bəyim xanım Vəliyevə ilə oxumuşam, yəni lent aldıqlarımdan söhbət gedir. Arzu Əliyevə ilə, Səbinə Ərəbli ilə, Rəvanə Ərəbova ilə və bu yaxınlarda da inşallah Niyə bu siyahıda Gülbəz xanım olmasın? Aşıq Samri ilə duyetim hazır olacaq, 2 dənə mahnım var. Niyə də olmasın? Gülbəz mənə əzizimdir, əlbəttə ki. Tamam, tamam. Sonra bir izləyicimiz bizə Ulyanovski şəhərindən Həbibə xanım yazır. Sara xanım çox gözəl xanım da yazır, göndərir. Əndə özümə gəldi, valla, bax. Yazıq, Sara xanım çox gözəl xanımdır, çox istəyirəm. Elnur bəydən ifa istəyirik. Canım, adı necə oldu? Deməli, Ulyanovski şəhərindən Həbibə xanım yazır bizə. Təşəkkürürük, Həbibə xanım, öpürük sizi. Təşəkkür canım mənim. Çox sağ olun, Həbibə xanım. Almanya'dan, Frankfurt'dan yazırlar, bizə göndərirlər. Olmuşam orada, olmuşam. Olmuşam, Gülbəz xanım, Samir düz deyirsən, dayanmasın. İnşallah ki, dayanmayacaq. Bundan sonra tez-tez efirlərdə olacaq. Donetsk şəhərindən 95-76 nömrəsindən, Türkmənistandan 38-68 nömrəsindən, Çexiyadan yazırlar 79-87 nömrəsindən, 07-59 bizə yazır, göndərir. Yenə Rusiyanın Perim şəhərindən izləyirik, baxırıq. Çox bəyənirik. Biraz o çək et. Çox bəyənirik. Saraxan, olan işdir. Saraxanımı deyirsən, yadından çıxıb. Telefonu yanlı qalıb. Göyçaydan salamlar yazırlar bizə. Bizə öz salamlarımızı çatdırırıq. İlnuru çox bəyənirik. Allah onun canını sağ eləsin. Sağ olun. Gədəbəydən yazırlar. Çox gözəl ifaçıdır İlnur. Çox istəyirik onu. Sonra 21-92 yenə Qarabağdan ümumilikdə hərbiçilər bizə yazırlar, göndərirlər. Uğurlar. Gülbəz xanım sizin üçün yazırlar ki, Qarabağın fəxridir. Gülbəz xanım, siz də Ağdam rayonundansınız. Hansı kəndindən? Mən əslim, nəslim Ağdamlandı.
Sərhaclı kəndi deyirlər də ora. Sərhaclı? Hə, elə bir kəndimiz var. Mənim ata ata yurdumdur. Arif babayevin kəndidir. Arif babayev. Bəli, ata yurdumdur. Onu uşaq vaxtı orada olmuşam çox. Sonra oradan? Yox, biz mən bir dənə açıqlama verəcəm amma birazdan. Birazdan. Gülbəz kimlərdəndir, nədir? Mən əslində Ağdamlıyam. Köküm, nəslim oradandır. Amma biz Bakıda böyümüşük. Yəni bu məlum məsələlər olanda gəlməmişik. Gəlməmişik. Deyir. Bəli. Əvvəldən elə Bakı şəhərində. Şəhər şəhər. Olmuşam. Elnur nəsə açıqlama vermək istəyir. Onu birazdan. Birazdan. İstəmir amma mən deyəcəm. Da-da-da-dam. Nə məsələdə o? Demə, nə işin o qalma mən deyirəm. Sami. Deyir demə. Demə, amma day demirsən, bunu deməlisən. Anons gedib. Sara, nə yerdədir bizim qutablarımız? Bizim qutablarımız, soğanımızı artıq belə bir balaca, çox yox, qızartmırıq. Soğanın acısının rəsimi gəlir. Bizim rəsimin gözlərinə biraz təsir etdi. Soğanlarımızı artıq çox az qovurduq. Artıq indi onu ətə qatacaq, ətə də vuracaq duz istiyod, qoyacaq yaymaların arasına qızardacaq. Biz operatorlarımız kef edir. O gün də deyilənə görə dadlı çıxıb, düzü belə kartofla qutab insanlara qəribə təsir bağışlayır. Amma əslində bu var. Samir, bizim qonaqlarımız olmuşdu İmişli rayonundan. Bəli, Aqil idi. Bir də var idi bizdə Asif. Onlar da gəl onları da bir salamlayaq. İzləyirlər mi alınsın? Əlbəttə ki, izləyirlər onlar. Mən düşünürəm, izləyirlər. Çünki onlar həmişə sənin efirvi izləyirlər. Gəl bir onlara da salam deyək. Əlbəttə. Mənim... İnşallah yollarını yenə gəlir. Samir. Bir saniyə, Sara xanım. Deməli, rejissorlarımız deyirlər ki, Gülbəz xanımın telefon nömrəsinə maraqlananlar var. Yazın telefonumuza. Onsuz da bura gələn bütün qonaqlarımızı mənim az qala unutmuşdum. Həsən, sağ olsun. Söyləyəcəm, yazın telefonlarınıza 050-399-04-72 qonaqlarımızdan məcburən alınma, bura gələn. İnşallah. 050 ilə 399-04-72 Gülbəz xanımın, Gülbəz Qarabağlı, Ağdamlı. Neynisən Kərimova, Gülbəz Qarabağlı, Gülbəz Ağdamlı. Samir mənim bir şey də deyim ki, əslində mənim kimliyimdə Əliyevayam. Yəni ailə qurduqdan sonra. Amma mən verilişdə, o birisi verilişlərdə də ata familiyamı demişəm mənim. Kərimova sənin ata familiyamı? Kərimova mənim ata familiyamdır, bəli. Vəssalam. Çünki bir şey də deyim ki, yəni biz üç bacıyıq, bizim qardaşımız yoxdur. Elə nəsə həmişə istəmişəm ki, o familiyada qalam. Ata soyadında. Bab gözəl. Niyə də yox? Sənin belə diyyəti kefibə bağlıdır. Qutablarımız orada. Hazırlarını, Sami. Qutablarımız, ay, can. Gəl, mənim doğulduğum, boya başa çatdığım Şabran rayonu Şəhəli Qurbanov küçəsi. Dünəndən artıq xanımlar zəng vurublar. Və Samirin verilişinə baxırıq deyiblər tam səmimiyə. Sənə çoxlu salam göndəriblər. Sağ olsunlar. Əsasən məni bəyəniblər. Deyir, Sara, səni Samir kəşf etdi. Sən qutab pişirməyə bilir. Xalq artıq sənə qutab Sara deyəcək. Qutab Sara. Mən üç gündür qutab pişirirəm. Hər gün Elnur bir növün pişirmişik də belə baxanda. Dünən, məsələn, gəlinim, mənim rəhmətə gedən qardaşım, Bahadır qardaşımın cəm ölənlərə, onun yoldaşı da çox gözəl mətbəxdə yaxşıdır da, yəni belə gözəl dadlı yeməklər pişirir, əl qabiliyyəti gözəldir. Bax, o da izləyir, onun gözəl plov süzməyi var. Məsələn, o gün deyirsə, xanımlar, gəlin burada yemək pişirin. Qoy onlar da gəlsin də bura. Mən də müraciət edeyim ki, qoy onlar gəlsinlər. Deməli, Zemfirə xanım bizə Qazaxdan salamlarını çatdırır. Mən Zemfirə xanıma təşəkkürümü bildirirəm. Çox sağ olsun, Zemfirə xanım. Və bizim hürmətli, belə deyək də, izləyicilərimiz, hər birinizə təşəkkür edirik. Artıq İnstagramda da onlayn olduq. Oradan da bizə fikirlərinizi yaza bilərsiniz. Yazırlar Samir, direktəkin oxu. Deməli, Kamil Sərməsov. Tanıyırsan da Kamil əcdahadır. Gözəl ifaçı. Yazır Elnura salamlarımı çatdır. Tava qaradır. Bir yerdə oxumuş. Kamil Sumqaytlıyar. Bakı şəhərində yaşıyır. Mən də əvvəllərlə dedim ki, Kamil Sumqayıtda yaşayır, amma sən demə Sumqayıtda yaşamırmış.
Salamlayır hər birinizi. Təşəkkür edirik. Mən baba müəllim tələbəsi idi o. Sami. Sizin paralel oxuyub, ancaq bilmirdim kim idi müəllimi, o yadımda deyil. Müəllimi? Samir, qurban sənə, bax, mənə şeir icazə verməsin oxumağa, mən qutabları gec hazırlayacaq. İcazə verirsəm, musiqinə bir... Sara xanımda ilham pərləri gəlibdir, Sara xanımdan bir şeir işləyik, sonra biz yenə də Gülbəz xanımdan bir ifa təqdim edəcəyik, hələ şeirlər var İmətanət xanımda, qat açılmamış şeirlər. Demək, şeir tənha ağacdır. Sən bilirsən ki, mən biraz duyğuluyam da. Demək, ümumiyyətlə, yaradcı adamlar duyğulu olur, o cümlədən burada eləşənlər də, siz də. Yəni, bu televiziyadır, yaradcı adamlardır. Bizim həyətdə, bilirsən ki, harada yaşayıram da, hamı deyir, Sara xanım düz Bakının mərkəzində yaşayır. Orada ancaq sıxılıq olur, maşın olur, səski olur. Bizim həyətdə, bizim balkona baxan bir ağac var. Neçə illərdir o ağac tək tanı, tək tənha qalıb orada. Balaca bir hava almaq üçün yer var, ətrafı da tamamilə asfalt döşəlib. Mən həmişə ona baxıram, yazığım gəlir. Niyə görə, o haradan gəlib ora düşüb? Özə, heç kim ona baxmır, biganədir, laqiddir. Bəlkə yeganə adamam ki, o ağacı mən sevirəm. Heç olmaya yayda... Mütləq, yarpaqlarını oxşayıram, bəzən deyirəm, can, sən haradan gəlib düşmüsən bura? O da sənin kimi təkdir. Yox, deməzdim mən təkəm. Niyə elə deyək ki? Gözəl dostları var Sara xanımın. Elə sizi kimi dostu var əzəl başda. Sara, naradım, şeiri söylə görək. Aha, tənha ağac. Pəncərədən baxıb tənha duran o ağaca ağlayıram. Qərib gəlib bu dünyaya. Qərib kimi də öləcək. Yarpaqları didik-didik. Xəstə düşüb tənhalıqdan. Evi şəhər, daş döşəmə. Vallah onu öldürəcək. Darxır ətrafında yoxdur bircə ağac pıçıldaşsın. Bir ağacdan yarpaq alıb sinəsinə qucaqlasın. Neçə vaxtdır kədərindən haray çəkib sızıldayır. Evi, şəhər, daş döşəmə. Vallah onu öldürəcək. Qərib ağac. Qərib yerdə, bax beləcə, çürüyəcək. Niyəsini, mən bilmirəm. Bəlkə ondan küsüblər. Onu kətdən gətirib, yad şəhərdə əkiblər. Atasına, anasına namkür olub, bəlkə səsin qaldırıb. Kənd kəsəyi bəyənməyib, cəzasını daş şəhərdə veriblər. Şəhərlisən, tənha ağac, bircə günəş səninlədir. Qardaşın yox, bacın yox, indi acı qəminləsən. Quc özünü, yaran bəlkə öz-özünə. Sağala, evi şəhər, köklərini baş döşəmə çürdəcək qərib ağac. Qərib yerdə, bax, beləcə öləcək mənim tənha ağacım. Təşəkkürlər, Sara xanım, təşəkkürlər. Gülbəz xanım, ifanızı təqdim edirik tamaşaçılarımıza. İnstagram dostlarımız, görürəm, yazırsınız, təşəkkür edirəm hər birinizə. İnstagramda da Samir tam səmimli, bax, orada elə hal-hazırda canlı yayındayıq. İnstagram dostlarımız bilsinlər. Gözləyirəm şərhlərinizi, buyurun. Thank you.
Alkışlar senin için. Güzel bir ifaydı. Bak hele bu ifadan sonra Metanet Hanım sizden bir şiir eşidek. Çünkü mevzumuzu söyleyeceğim. Bugün danışacağız. Doğrudan mı insan hayatında bir dere sevebilir? Yoksa bir neçe dere sevmek? Bir neçe defa. Hele bir dayan görek. Yaxşı senden. Samir benim mübahiseli mevzu koymuşsunuz. Ben korkuram ki bu mübahisesi uzandıqca uzanar. Ve sonunda kim kalıp gelir diyebilirim. Ama böyle bir misal da var. Türkler daha çok işledir ki ömrün ikinci baharında sevilen sevgi var ki bu sevgi de daha güçlü olur. Bilmiyorum yaşayanlar bilir. Yaşayanlar bilir ve yaşayanlar da bize yazsınlar. 8872'ye SMS yazsın gönderin. Metan Hanım eşidek. Ben önce qeyd edeyim fikrimi Samirəm sizin icazənizle. Deməli dünən yox İsrən belə deyək. İsrağa Türkiye gün. İsrağa gün. Daha dəqiq İsrağa gün. İsrən deyənlər var. Ne bilirəm. Ben ümumiyyətlə bilmirəm kökümdən, milliyetimden, kimliyimden qopmaq istəmirəm ümumiyyətlə. Bilirsiniz hara getsək ot kökü üstə bitər.
Əlbəttə ki, hər kəs öz kimliyin, kökün, soyun yaşadır özündə. Sözümün canı nə demək istəyirəm? Demək istəyirəm, biləcə ilə danışıram, bilmirəm mənə deyil. Gözəldir, gözəl anlaşılır. Belə istəyirik. Təşəkkür edirəm. Gələk şiirimizi birləşidək. Onda sözüm qalsın, sonra deyərəm, biləmi? Bəli. Qoymur, şiirimizin adı belədir. Küsmüşəm səndən. Səndən xəbərsiz. Bilsəydin, könlümü alardım. Efirdəyəm, ad boyu verim. Könlümü almağa, qəlb ovutmağa, görəsən yanımda qalardım heç. Ağ vərək üstündə nəfəs havasından oynayır, soyadını, adını ağ vərəqə yazmaq istəyirəm. Ürəyim qoymuş. Elə narın-narın, elə astaca, ləpirini gəzirəm elə yoldaca, içimə salaraq, səsim boyunca, bağırma, dodaqlarım qoymur. Ağlım ürəyimə yolu göstərir, yaxın taleyimdən dolu göstərir. İstədik, istədim ömürlük, əlvida edəm, məhəbbətim qoymur. Məhəbbətim qoymur. Bu istəyim alışdıqca alışdı, qismətimlə, talimlə barışdı. Sevgimə çiliyən yaz yağışıdır, yanan rək soyumur. Mən gəlib, mən kimsəsiz, səssiz, səmirsiz, əzizim. Əzizim, özümdən icazəsiz, vücudum sənə dartılır. Neynim, ayaqlarım qoymur, qoymur. Təşəkkür edirəm. Çox sağ ol, Mətənət xanım, çox gözəl. Deməli, bizim İnstagram dostlarımız, Samir Tam Səmimi İnstagram səhifəmizi bilirsiniz. İlk olaraq Gülbəz xanımın telefon nömrəsini xatırladım, 050 ilə. 399-04-72-di yazın telefonunuza. Bilirəm ki, lazım olacaq sizə toylarda, büsatlarda, tədbirlərdə. İndi reklamlara ayrılacaq, amma İnstagramdan bizə yazırlar, sən nə yazırlar?